vaxtınız xeyir. Sizin şikayet məktublarınız əsasında yola çıxmış problem bu həftədə həll etməyə çalışdığı problemlərlə qarşınızdadır. Məktublar demişkən, təəssüflər olsun ki, bəzən tamaşaçılarımız şikayetini yazsa da, digər lazımlı məlumatları, məsələn, əlaqə nömrəsini qeyd etməyi unudur. Bugün əlimizdə olan məktublar arasında telefon nömrəsini bilmədiyimiz üçün işıqlandırmaqda çətinlik çəkdiklərimiz var. Ona görə də şərtləri bir daha izah edəcəyik. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Ərcəbli küçəsi 2/21 ünvanına işıqlandırılmasını istədiyiniz problemlə yanaşı, ad soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və əlaqə nömrənizi qeyd etməlisiniz. Bugün də sadalanan şərtlərə əməl edib bir neçə şəxsin problemini işıqlandırmışıq. Əvvəlcə onlarla qısaca tanış olaq. Yardım almaqda çətinlik çəkən Ağcabədi sakini. İstəyimiz olmadan qaz sayğaclarımızı dəyişə bilərlərmi? Ana qədər yaxın və eyni zamanda tanımadığımız adam. Dayələrdən danışacağıq. Ağcabədi rayonunun Minaxorlu kənd sakini Mübariz Həsənov əlil övladına ayrılan yardımı almaqda çətinlik çəkdiyi üçün bizə müraciət ünvanlamışdı. Şikayətçinin məktubu əsasında problemini işıqlandırmışıq. Sujeti izləyək. Ağcabədinin Minaxorlu kənd sakini Mübariz Həsənovun verilişimizə müraciət etmək səbəbi 2015-ci il təvəllüdlü Fətəlinin problemidir. Danışma və yerimə məhdudiyyətli uşaq 2019-cu ildən əlillik pensiyası alır. Ailə bu yaxınlarda öyrənib ki, onların övladına başqa yardım da düşür. Yeni bayramda gördük ki, bəs kənddə deməli fiziki məhdudiyyətlərə malik olan uşaqlara deməli sosial ya Heydərlə fond tərəfindən yardım verilir. Biz də maraqlananda ki, bəs bizim də uşağımız deməli yerimir, danışmır, fiziki məhdudiyyətlərə malik olan uşaqdır. Bəs niyə bəs bu bizə yardımdan bizə verilmir? Bizə də dedilər ki, bu deməli rayonda deməli gedib maraqlana bilərsiniz. Biz də rayona getdik, Dövlət Sosial Müdafiə Fonduna getdik və orada bizə dedilər ki, bu uşağın deməli adını Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yazmır. Ona görə də o siyahıda sizin adınız olmadığına görə icra nümayəndəsi bəs o sizi gətirib o yardımı sizin evinizə verə bilmir. Sosial vəziyyəti yüksək olmayan bu ailə hər dəfə rayon mərkəzinə gedib haqları çatan yardımı almaqda çətinlik çəkir. Biz onların müraciətini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Xidmətlər Agentliyinə çatdırdıq. Məsələni araşdıran agentlik əməkdaşları problemi yerindəcə həll etdilər. Bundan sonra Balaca Fətəlinin yardımı elə onun evinə gətiriləcək. Tamaşaçılarımız arasında istəmədikləri halda istifadələrində olan smart tipli qaz sayğaclarının yeniləri ilə əvəzləndiyini bildirənlər var. Onlar bu prosesin istəklərindən asılı olmadan aparıldığını deyir və etiraz edirlər. Məsələni araşdırmışıq. Bəzən abonentlər deyir ki, mənim əvvəlcədən ödənişli sayğacım niyə sonradan ödənişli, başqa sözlə onu mexaniki adlandırılır, bu sayğaclarla əvəzlənib. Eyni sualla problemə müraciət edənlərə də dolğun cavab verə bilmək üçün bu məsələni araşdırdıq. Problemin sorğusuna cavab verən Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərov bildirdi ki, heç də hər kəsin evinə mexaniki sayğac quraşdırılmır. Əgər abonent mexaniki sayğac istifadəsi olubsa, onun sayğacı yenilənən zaman elə mexaniki sayğac quraşdırılır. Lakin smart sayğacdan istifadə edənlərin seçimi var. Onlar mexaniki sayğacdan imtina edə bilərlər. Burada hər hansı bir problemli məqam yoxdur. Hər iki sayğacın eyni funksiyası var. Keçən qazın sərfiyyatını qeydə alırlar. Burada bir sayğac az, digər sayğacın çox qeydə alması kimi yanlış fikirlərə aldanmaq olmaz. Amma fevral ayının birindən artıq bizim 30 min ədəd Almaniyanın əvvəlcədən ödənişli Zenir şirkətinə məxsus sayğacları almışıq. Əvəzlənmə zamanı, dövlət yoxlanışı zamanı bu sayğaclardan istifadə olunur. Deməli, əvvəlcədən ödənişli mövcud abonentin istifadəsində olan sayğac dəyişdirilərkən onun seçim hüququ verilib. Yəni, yalnız əvvəlcədən ödənişli sayğacı olan abonent dövlət yoxlanışı üçün sayğacı açılarkən onun istəyi əsasına, yəni ona əvvəlcədən ödənişli sayğacla istifadəsinə vermək olar və yaxud da ki, sonradan ödənişli mexaniki sayğacla istifadəsinə vermək olar. Onlar üçün belə bir seçim hüququ yaradılıb. Yalnız o abonentlər ki, bugünə qədər mexaniki elektron sayğacdan istifadə edirlər, yəni sonradan ödənişli, onlar üçün sayğacları dövlət yoxlanışı məqsədi üçün açılarkən yerinə elə sonradan ödənişli sayğaclar da quraşdırılır. Azərqaz İstehsalat Birliyinin rəsmisi həmçinin vurğuladı ki, tipindən asılı olmayaraq əhali abonent qrupu üçün hər 5 ildən bir sayğac açılaraq götürülür və yenisi quraşdırılır. Burada məqsəd istehsalçı şirkətin məhsulunun dövlət yoxlanışının həyata keçirilməsidir. Həmçinin bu yolla sayğaclara müdaxilə hallarının da qarşısı alınmış olur.
Son günlər cəmiyyətdə valideyn-övlad münasibətləri səbəbindən ortaya çıxan problemlər gündəm mövzusuna çevrilib. Bu problemlərdə ata, ana, bəzən hətta nənə, baba günahlandırılır. Amma müasir günümüzdə uşağa tərbiyə verən şəxslər arasında daha biri var, dayə. Hər ikisi çalışan valideynlər olan ailələrdə dayə amili çox zaman qaçılmaz olur. Bəs kimdir dayə? O necə təyin olunur? Mövzunu əməkdaşımız teleaparıcı dayə xidmətlərindən istifadə edən və bu məsələdə kifayət qədər təcrübəli Elnarə Təhməzova ilə müzakirə edəcək. Elnarə, bildiyim qədər oğlum var və dayə xidmətlərindən istifadə edirsən. Razısan? Razıyam, bəli. Amma bu dayıya qədər bir neçə dayı olmuşdu ki, razı olduğum tərəflər də var idi, narazı olduğum tərəflər də. Məsəl üçün, elə dayı olub ki, doğrudan da ondan çox razı olmuşam, amma elə alınıb ki, o artıq işləyə bilməyib də məndə öz evdəki problemlərinə görə. Dayı seçərkən hansısa meyarların var idi, nələrə cavab verməli idi o dayı? Bilirsiniz, əslində çox biri ilk növbədə təmizkar, səliqəli, həm özünə baxmaqda, həm misal üçün uşaqla bağlı. Təbii ki, bir təmizkar insan düşünmürəm ki, uşağa başqa cürə qulluq edə bilər. İlk növbədə təmizkar. Bu, mənim üçün çox önəmlidir. Yəni, səliqəli olmalıdır, təmizkar olmalıdır, gigiyena, yəni bu uşaqla bağlı işdir də. İkinci məsələ də ki, təbii ki, ikinci bir dili mükəmməl bilməsi, bu da mənim üçün çox önəmlidir. Çünki uşaq nəhayətində onunla daha çox vaxt keçirir və o uşağa daha çox nələrisə izah edən olur, əgər ana işləyirsə, evdə deyilsə. Və düşünürəm ki, bunların ikisi ilk növbədə mənim üçün çox önəmlidir. Peşə təhsili yoxdur bizdə bu sahədə. Ümumiyyətlə, bəli, pedagoji təhsilə bir önəm verdin ki, belə olmalıdır, bu sahəni oxumalıdır. Deyim ki, işə qəbul eləyəndə belə suallar verirəm, yox. Çünki bilirsiniz, biraz da hürkütmək məsələsi var da. Amma ki, daha sonra çalışıram ki, daha çox söhbət edim. Təbii ki, ilk sınaq müddəti olur və bu sınaq müddətində söhbət edirdik. Məsəl üçün, hansı kitabları oxuduğunu mənə söylüyürdü, mən də artıq buna görə qiymətləndirirdim. Narazı qaldığın dayələrdən danışdın. Sırf nəyindən narazı qalmışdın? Gigiyena dediyim kimi, bir də ki, bir dayəm olmuşdu ki, mənim üçün önəmli idi digər ikinci dil. Çünki istifadə olunur evdə və mən istəyirəm ki, ailədə biz danışanda uşaq məlumatsız olmasın bunlardan. O da dil baxımından yəni demişdi ki, bəli, mükəmməl bilirəm. Daha sonra gəlib çalışanda gördüm ki, yox, mükəmməl bilmir. Yəni, belə problemlər olub. Dayələri hardan çağırmısan, hardan dəvət eləmsən, bu işə düzəltmə getdiydi, yoxsa necə? Yox, mütləq arada insanlar, tanış insanlar olmalıdır. Misal üçün, Şəbnəm xanımdır, mən deyirəm ki, Şəbnəm, mən də bilirəm ki, sizin iki övladınız var və əgər tanıdığınız və etibar etdiyiniz dayə varsa, onu mənə məsləhət görür. Amma qeyd edeyim ki, çox-çox tanışlarım var, hətta yaxın tanışlarım var ki, onlardan belə dayə maraqlananda bu çox bir məsuliyyətli iş olduğu üçün heç onlar yəni boyun qaçırırlar. Deyirlər ki, var, amma bizdə uşaq məktəbə gedəndə o uşaqla işləyib, biz bilmirik o körpə uşağa qarşı necədir. Yəni, görürdüm ki, məsuliyyətə görə daha çox yəni, çəkinənlər olurdu. Biz sujeti hazırlayarkən əməkdaşımız maraqlı məqamlarla rastlaşdı. Bu agentliklər hansılar ki, dayə xidmətləri təklif edirlər, onlar sadəcə sağlamlıq kağızı verirlər. Amma onun müqabilində böyük bir məbləğ alırlar. Başqa heç bir zəmanət yoxdur. Sadəcə sözlə, yaxşı insandır. O yaxşılıq meyarı nədir, onu necə müəyyən ediblər, başqa heç bir şey yoxdur. Bir şirkət var bizdə, yəni sosial şəbəkələrdə də onların profilləri var. Yəqin ki, uşaqlı anaların hamısı bilir, hansı şirkətlə söhbət gedir. Mən o şirkətlə əlaqə saxlamışdım, dayə məsələsinə görə təbii ki. Onlar mənə, ay Allah, o qədər şərtlər qoydular. Elə siz demiş, bir dənə də sağlamlıq kağızı ilə gələcək. Və nəticədə belə alındı ki, tutalım, mən bir dayəni bəyənmirəmsə, bunlar mənə növbəti dayəni göndərirlər. Daha sonra növbəti dayə mindim, ay xanım, üzr istəyirəm. Tutalım, bir dayə gəldi, bir dəfə xoşuna. Yəni ki, Bakıda nə bu da şəhərdir ki, yəni, deməli belə çıxır ki, Bakının nə qədər bir hissəsi elə bu müddət ərzində mənim evimə girib çıxacaq. Yəni ki, bunun xəstə olanı var və siz bu sağlamlıq kağızı necə bir qısa müddətdə əldə eləyirsiniz? Nəyə qabəyə ki, sizin yanınızdan çıxdı, getdi başqa bir xəstəliyə yoluxdu. Onu da səhər gün gətirdi mənim evimə. Yəni, düşünürəm ki, şirkətlərlə bağlı ciddi nəzarətlər olmalıdır. Mən belə düşünürəm. Yəni, doğrudan da dövlət çərçivəsində olanda, mən misal üçün xarici dövlətdə yaşamışam. Bir var ki, gəzməyə gedirsən, bir də var yaşayırsan. Bunlar ayrı məsələdir. Düzdür,
Mənim övladım xarici dövlətdə bir dayədə olmayıb, yəni orada mənə daha çox yaxınlarım kömək eləyib. Amma misal üçün xaricdə bilirəm ki, bütün bunlar hamısı qanun çərçivəsində olunur. Bu nəyə yaxşı, nəyə görə yaxşıdır deyim. Artıq o insanın üzərində böyük bir məsuliyyət olur ki, Şəbnəm, mən sabah burada etdiyim bir səhvə görə təkcə uşağın anasına və ya atasına, valideynlərinə cavab verməli deyiləm. Mən həm də gedib qanun qarşısında cavab verməliyəm. Düzdür? Aynen. Bu artıq çox böyük bir məsuliyyətdir də. Yəni bundan o tərəfə nə ola bilər? Və bir məsələ də var axı. Əgər hətta sən onu hansısa bir şirkətdən götürürsən mütləq, çünki orada belə xala qızı, bibi qızı indi hamı köçüb xaricdə yaşamır ki, arada insanlar olsun bizim etibar etdiyimiz kimi. Mütləq və mütləq şirkətdən götürsən və burada o şirkətin imici üçün də bu çox zərərlidir. Artıq düşünün, bir şirkətdə neçə dayə məhkəmə qarşısında, hakim qarşısında çıxıb cavab verə bilər? Yəni, nə oldu, elə hamısı bu şirkətə mi qaldı? Ona görə şirkət çox çalışır ki, elə insanlar götürsün, onlarla psixoloqlar görüşür, onların elanını paylamamışdan əvvəl, yəni vətəndaşlarla bölüşməmişdən əvvəl, onlar çox böyük bir yoldan keçirlər. Yəni, buradan gəldim, birinin ay saçı sarıdır, dərisi açıqdır, çox xoş təəssürat bağışladı. Həmən çəkdim, qoydum Instagram səhifəsini, altda şirkətimin əlaqə nömrəsini yazdım, gəldilər, getdilər. Mən misal üçün bilirəm ki, bizə bir dayıya gəlmişdi xanım. Sadəcə olaraq yaş faktoru olduğu üçün mən onu qəbul edə bilmədim. Uşaq biraz böyük olsaydı, bəlkə də qəbul edərdim. Körpə uşaqla o yaşda xanım bacarmayacaqdı. Çünki sabah uşağın aktivliyi var filan, amma o xanım daha çox dincəlməyə üstünlük verəcək də. Bu da körpə uşaqla alınmayacaq. Sadəcə, o xanım əvvəllər həmin bir şirkətdə işləmişdi. O mənə bəzi detallar danışdı, o şirkətdə hansı prinsiplərə görə filan işə götürürlər də. Yəni, heç demək olar ki, kontrolsuz falan, yəni doğrudan da gələcəkdə böyük bir fəsadlar verən məsələlər. Mən sadəcə belə dinləyirdim ki, nə yaxşı ki, mən o şirkətlə əməkdaşlıq etməmişəm. Bilmirsən, xaricdə bunun təhsili hansı yerlərdə olur? Yəni, universitet yəqin olmaz, hər halda peşə təhsilli yerlər. Gəlin, bu maaşa bağlı bir məsələdir. Çünki orada təkliflər var, orada bir var pedaqoq dayələr var. Onlar həm uşağı örgədirlər, həm də ona dayəlik edirlər. Bir də yaşa görə. Misal üçün, orada elə dayələr var ki, onlar 3 yaşdan başlayırlar uşağa baxmağa. Elə dayə var ki, artıq məktəbə gedəndən sonra elə dayə də var ki, sırf körpə uşaq üçün. Və təbii ki, artıq onlar gəlib uşağı belə əllərinə götürəndə, sən onların uşağı tutmasından belə görürsən ki, bəli, artıq bəlkə deyək ki, o özü ana deyil. Amma azma analar var, 4 övlad sahibidirlər, amma heç bilmirlər ki, körpənin boynunu necə tutmaq lazımdır. Yəni, bunlar da var da. Ona görə, misal üçün, necə xarici, misal, yəqin ki, bizdə də var bu şeylər, indi mən bunu dəqiq bilmirəm, amma xarici dövlətdə öz gördüyümü deyirəm ki, tibb bacısı necə gəlir, hələ sən ana olmadan bir neçə saat əvvəl sənə izah eləyir bir gəlinciklə ki, başla bununla, səninlə məşğul olmalıyıq, sən uşağı necə tutacaqsan filan. Yəni, elə düşünün. Onlar da bizdə yoxdur, narahat olma. Yəni, düşünün, bu var. Amma mən bilmirəm, bizim xəstəxanalarda, yəni doğum şöbələrində belə bir tibb bacıları var ya yox. Və mən o qızı elə bir dəfə gördüm, o da izah edəndə. Ondan sonra görmədim, sonra məlum oldu ki, bu sırf bu iş üçün ayrılıb. Yəni, bu tibb bacısı deyil, sadəcə olaraq bu iş üçün ayrılıb. Anaları məlumatlandırır, necə əmizdirmək lazımdır, necə qucağında tutmaq lazımdır. İngiltərədən. İngiltərədə bu təcrübə var. Nə vaxtsa bizə də gəlməyini ümid edək. Sənin özünün dayəyə hər hansı bir nəzarət sistemin var? Kamera quraşdırmamışam evdə. Dediyim kimi, çünki arada olan insan etibarlıdır. Kamera evdə yoxdur. Amma mən düşünürəm ki, bu elə bir məsələdir ki, bir müddət keçəndən sonra uşaqdan artıq hiss olunur. O sevgi ilə böyüyür, diqqətlə böyüyür, aqressiya. Uşaqda çünki aqressiya başlayır. Mən bununla bağlı çox araşdırıram da, misal üçün internetdə oxuyuram. Adətən belə olur ki, hansı uşaqlar ki, lap körpə vaxtından ağlanan deyirlərsə, dayıya götürdükdən sonra çox ağlamağa başlayırlarsa, bu təbii ki, bir adaptasiya dövrü var. Amma ondan sonra da bu davam edirsə, mütləq və mətləq o dayıya nəzarət eləmək lazımdır. Təşəkkür, ümid edək ki, heç vaxt sənin problemin olmayacaq dayələrlə. Minnətdaram. Buyurun. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.